Salam aleykum və rahmetullahi və bərəkatuhu Azərbaycan xalqına və Azərbaycan millətinə. Mən öz dövlətim üçün çəkirəm bu videonu. Çünki mən 2021-ci ildən indi də 20 noyabr 2025-ci ildir. Qeyri-qanunsuz buranın Daxili İşlər Naziri Arsen Avakovun sifarişi ilə həbs olmuşam Qarabağda döyüşdüyümə görə. İndiki bu dəqiqə 2020 ayın tarixi 20 noyabr 2025-ci il. Özüm Jitomirdə 4 nömrəli cəzaevin türmədə yerləşirəm. Bu günlərim tezdən bizim milləti qarşı söyüş söyülüb, buranın administrasiya tərəfindən, buranın işçilər tərəfindən bütün millətimizə qarşı təhqir olunub və neçə dəfələrlə olub ki, buradakı millətimizi incidib, qeyri-qanunsuz döyüblər, əziyyət veriblər və mən buna göz bağlamayıb bu günlərim səhər tezdən gedib həmən insanları, həmən türmənin işçilərinə cavablarını vermişəm, ağır cavablarını vermişəm. Həm sözlə, həm əllərimdən göstərmişəm ki, heç bir Azərbaycan xalqı, heç bir Azərbaycan milləti heç kəsin qabağında başına əyəsi deyildir. Mən razıyam ömrü həbsə, razıyam ölümə də, öz millətimə görəndə, öz dövlətimə görəndə, öz xalqıma görəndə. Bütün türmədə Lukyanovkada, Kiyevin sentralı Lukyanovka, Jitomir 4 nömrəli həbs türmədən məlumat bütün Azərbaycanlılardan öyrənə bilərsiniz, maraqlana bilərsiniz. Hər kəs bu barədə xəbəri var. Xmelnitski rayonunda Ramin var, Dedov. Ondan da bu məlumatı öyrənə bilərsiniz. Nağıratda insan var, qardaşımız, ondan məlumat öyrənə bilərsiniz. Hər kəsin bir xəbəri var ki, burada Azərbaycanlıları incidirlər, haqsız yerə döyüblər və haqsız yerə təhqir ediblər bütün milləti. Mən də buna göz yummayaraq bunların cavablarını vermişəm. Birdən mənimlə nəsə olsa, məni harasa başqa bir türməyə göndərsələr və yaxud məni podvalda bağlasalar və yaxud mən ölüb eləsəm, hər kəsin xəbəri olsun ki, bu birbaşa Daxili İşlər Naziri Arsen Avakov buranın 4 nömrəli türmənin, Jitomir rayonunun 4 nömrəli türmənin türmə rəisi və zamından irəli gəlir. Çünki mən bunların bu günləri hər birinin cavabını verdim və qoymadım ki, bizim Azərbaycan millət burada olan tutaqlar, Azərbaycan vətəndaşı olan tutaqlarımızı incitsinlər və onları təhqir eləsinlər. Və artıq dərəcədə hamıdan xahiş edirəm. Mənə nəsə olsa bu video hər yerə yayılsın və hər kəs bunu bilsin ki, heç bir Azərbaycan vətəndaşı heç kəsin qabağında başı aşağı deyil və bəlkə həmişə başımız ucadır. Biz qanımızla Qarabağ torpaqlarını almışıq, qanımızla da onu müdafiə edirik və heç bir kəsə icazə vermərik ki, bizim namusumuzu, qeyrətimizi kimsə təhqir eləsinlər. Mən bunu eləməyim səbəbi millətimi sevməyindən irəli gəlir. Mənim millətimi təhqir eləyiblər və mənim millətimin olan vətəndaşlarını burada haqsız yerə döyüb əziyyət veriblər. Ona görə də mən sönüb bunların cavablarını vermişəm. Sizdən hər kəsdən xahiş edirəm. Məndən nəsə olsa, mən haqqımı hər kəsə halal edirəm, amma bir şərtlə ki, bu video hər yerə yayılsın və hər kəs bilsin ki, mən Qasımlı Misir Elmanoğlu 20 noyabr 2020.